Really? Yeah. Ləzbər xanım, çox sağ olun bizi qəbul etdiyiniz üçün. İlk öncə biz sizdən maraqlanacağıq ki, Xocalı xatirəsi, sizin Xocalı hekayəniz necədir? Sizin ailənizə nə baş verdi həmən gecə? Xatirənizdə nələr qalır? Həmən gecə elə bilginən ki, mənim o qızım, o şəkildəki qızım qonşunun evində olubdu. Elə bilginən ki, onun yoldaşı Tofiq Hüseynov da komandir olub, yoldaşı tək olub. Gəlib deyib ki, də qızına ver, mənim yanımda qalsın, mən təkəm. Uşaqların elə bil keçirmişdi Bəhruzədə, Ağdam tərəfə. Mən də qızı da şeylədim. Dedim ki, get qal, nə olar? Getdi, qaldı. Elə bilginən ki, biz hər axşam gedirdik ora, onlara. Biz getdik ora. Ermənilər bizə işıq vermədi. Düz 6 ayda bizə ermənilər işıq vermədi. Biz çıraqla yaşayırdıq. Getdik ora. Bu qız əli belə qoynunda uzandı belə şeyə, divana. Belə vurdum, dedim ki, niyə yatırsan? Yatma. Dedi, neyiniyim? Yuxu məni basır. Dedim, niyə? Dedi, nə bilim. Nəysə, orada biraz oturduq. Düz 1-ə kimi biz otururduq orada. Nəysə, durdum şeylədim. Elə bilginən ki, biz də saat 11-in yarısıydı, çıxdıq. Bax, yoldaşımdan çıxdıq. Çıxdıq, gəldik evə. Gəldik evə, o oğlumun da 17 yaşı var, bax o oğlumun. 21 də yaşda qızımınki idi. İkisi də etkin düşür. Nə ölülərin tapmışam, nə dirilərin. İndiyənə qədər də bax, ağlayırıq. Qardaşım arvadı, nə bilim, qohum, əqrəm, hamımızı erməni batırdı. Nəysə, gəldik, elə 11 tamam olardı, gördüm ki, nəysə atışma səsi gəlir, yatmışıq. Tez oyandım, gördüm ki, ta kənd, o silah yoxdur ki, də kəndə şey eləməyir, döşəməyələr. Birincidən qazlarımızı şey elədilər. Tanklar gəldi, ana liniyanın üstünə çıxdı, tank əzişdidilər, qazımızı söndürdülər. Sonra böyük oğlum Hüseynov Elnur. Bu həvəsləndi, əmsinin avtomatını götürdü, dedi çıxıram mən də posta. Bu getdi. Getdi, 2-nin yarısına qədər biz olduq evdə. 11-də başlayan müharibə, 2-nin yarısına qədər biz olmuşuq evdə, cəmaat hamısı çıxıb, bizim xəbərimiz olmayıbdır. Bizim xəbərimiz olmayıb. Bu posta çıxan uşağım da yaşı düşmürdü posta çıxmağa, həvəslənirdi. Nəysə, yürə gəldi ki, bəniyə oturmuşsunuz, ermənilər dolub evlərə. Az qalıbdır da bizim evə də. Durduq, çıxdıq. Çıxanda mən bu çırağın işığını keçirdim. Keçirim dedim, olur da bir də qaydarıq bir evə. Aşar eləyər də evi zadı yandırar. Keçirdim çıxanda bu gədə bir də qayıtdı şeyə də, oğlum qayıtdı bir də posta. Dedim ki, nə, Tacaman çıxır, gəl sən də bizlə də barabar çıxaq. Dedi ki, yox, mən torpağımızı qoyub çıxmayacağım. Nəysə, bu qonşudakı da qızımı mən həmişə elə bilginən ki, aramız heç 10 metr deyildi. Oradan çıxıb görürdü, mən də buradan. Nə tər qorxuya düşdüksə, mən bunları çağıra bilmədim. Çıxdıq, dedilər ki, cəmaat çıxıb məktəbə sarı. Biz getdik məktəbdə, adam görmədik, tapmadıq. Dedilər ki, cəmaat hamısı hara gəlir, çıxır. Getdik, hamam vardı ora. Getdik, orada gördük ki, bir neçə adamlar var orada. Nəysə, gəldilər, dedilər ki, 5 mərtəbə var. Dedilər ki, kim istəyir ora getsin, kim istəyir, Qarqaş çayı var, o tərəfə getsin. Nəysə, biz 5 mərtəbənin altına getdik. Getdik, orada xeyli dayandıq. Da qaranlıq, millət doluşur ora. Çöldə də elə bil bizi qoruyan da adamlarımız qoruyur. Nəysə, xeyli sonra dedilər ki, çıxın. Çıxdıq, gəldik,
Asfaltın o ucunda zapravka vardı. Gəldik zapravkanın yanına çatmışdıq. Gördük ki, xeyli adamlar gəlir. Danışa-danışa gəlir. Dedim, vay vay, bunlar ermənidirlər. Bizi burada bizi qıracaqlar. Sonra gördük ki, yox da Azərbaycan dilində danışırlar. Keçdik, getdik. Keçdik, getdik. Getdik, elə bir günə ki, qaynım. Qaynım 5 ay erməninin əlində girov qalıbdı. 5 ay. İndi Allah bilir, ona dərman veriblərmi, iynə veriblər, 5 aydan sonra boşladılar. O elə bir bax belə gəldi, ha, çöp. Çöp gəldi. Nəysə, 1-2 ildə yaşadı, rəhmətə getdi. Qaynım rəhmətə getdi. Nəysə, buradan şey elədik. Bu 5 məktəbənin altından elə bizi çıxartdılar, gəldik. Qarqaş çayından keçəndə balaca oğlum vardı. Onu aldım dalıma. Orada hamımız bir-birimizi itirdik. Bu ikisi heç itib. Da bunlar tapıram. Yoldaşım, o biri uşaqlarını da itirdim. Bu balaca oğlumu aldım dalıma, bu Qarqaş çayından keçirəndə bu su elə bir günə ki, göydən də qar yağır. Bu su elə bir buz kimi də şeylədi. Məni ürəyimə işlədi. Bu uşağı istədim, boşlayam suya. Sonra da bunu özümü cəmləşdirdim, keçirdim. Dedim, bu iki nəfər, o birilərini itirmişəm. Bunu da suya boşlasam, su götürüb gedəcək, mən nə yaşayayım? Bu dünyada mən nə yaşayayım? Nəysə, bunu müstərəbişlər keçirdim. Keçdim o üzə, nəysə, bunu aradan biraz keçirəm, bu yoldaşım gəldi. Dedim, sən haradasan? Mən qalmışam belə. O iki uşağı elə kətdəykən itib, o biriləri də burada. Dedi ki, mən də qadınlara kömək eləyirəm. Dedim, bəs mən qalmışam burada bu uşağın əlində. Az qaldım suya boşlayam, suya axıda. Nəysə, burada şey elədik. Elə bir xeyli yol getdik. Qar da tökür, sulu qar tökür, buz kimi. Getdik, elə bil cəmaatın yarısı bu tərəfə bölündü, yarısı bu tərəfə bölündü. Elə bil bu tərəfin gedən cəmaata nabələr yiyib, meşə ilə gedirik. Belə gedəndə gördüm ki, bir uşaq belə eləyir, qız uşağı. Deyir, əmimdir, şura əmimdir. Gəl şey eləyək də, buna deyək, bizi də görsün. Qardaş bacı mamalarından ayrı düşüblər. Nəysə, bunları götürdük. Amma öz uşaqlarım da yoxdur. Elə kətdən yoxa çıxıb. Götürdük, bunları şey elədik, gətirdik. Gətirdik, Naxçıvanik yolu var, orada düzənlik. Oradan elə bilginənkin bir qaz 69 keçdi. Keçəndə, demə, bu da erməni maşınıymış. Keçdi, elə əskərənə gəlib, bir 5-10 dəqiqə çəkmədi, qayıtdı. Yox, qayıtmadı, BMP-də nədə o gəldi. Gəldi, durdu asfaltda, milləti qırdı, nə qırdı, qocalıları. O tərəfdən, bu tərəfdən mən keçmişdim. Bunları itirdim, gənə də orada itirdim. Onu itirdim. Bu qızı da, qaynım qızını aldım yedəyimə, keçirdim, bax, beləcə bir yerdir. Oraya belə sürünə gedirik, amma yağdırırlar, təpəmdən yağdırırlar. Gördüm ki, bir dənə də tanımıram, eləmirəm. Bir dənə amondur. Əlində avtomat, böyrümdən gedir. Deməklə bizimkilərdənmiş də, bizi qoruyur. Belə sürünə şeylədim. Gedirəm, qabaq tərəfimdən də bir cavan oğlan sürünür, arxa tərəfimdən də. Qabaq tərəfimdəki sürünən oğlana gəldi, dəydi. Güllə gəldi, dəydi, öldü. Yanımda çox adamlar öldü. Elə kaş mən də öləydim, onların dərdini çəkməyəydim. Rana Kütayeva, onların dərdini çəkməkdən mən öldüm. She's talking about about the sibling that she lost her elder son and daughter in the first hours of the attack. Attack starts around 8 o'clock until 11, but they don't run. Like her family and family of her daughter, they don't get information that the Armenian attacked the city, and there's right now exactly city until the 11 o'clock, until the 10
10:30, they still was in the house. They don't live anywhere. After that, her young son, her son come that, why are you staying here? We should leave. Armenians inside the city, and he went back to the post to protect to stay on the defense line. They run to the Gargar River. It was winter, it was cold. She remembered that there was snowing at the same time. It was too hard to cross that river in the night. There wasn't any light. It was too dark and cold. She put her younger child on her spine and tried to pass the river. She felt that it's really hard. There was a 1 second when she understood that now she will lose the conscience and water will take both of them, but somehow she gathered herself and then passed. After the Gargar River, people who was running, they separate in two different ways. One go to the part of mountains, one go part of the to the forest. Which was to the city called, what was it? The Arax Road or something? No, Gargar River. The Gargar Gargar side. They're trying to pass the Gargar River, Right. and after one part go to the Katek mountain that we talked about yesterday, the head of executive power talked, and one part moved through the forests. She remembered that when they entered the forest, it was 10 or 15 minutes after she heard the sound of the shootings. It was Armenian ambushing them, and in the darkness of the forest, they even cannot understand from which direction they are coming, from which direction they are shooting. She's saying that each second there was killing a person who she remembered that person just lie down before her in front of her legs and die, just one by one shoot. And there's another person die. She's saying that it's so hard for her still living without information of her son and daughter. They are still missed, and she just telling that she would like to die too in that night, but don't leave without information of that time. What else you would like to add or to ask? Yeah, so she basically recounted coming up into the river running. Can she describe what happened to her after the sun had risen and Siz artıq qaçandan sonra, meşədə olandan sonra, gün çıxanda, yəni artıq işıqlaşanda nə gördünüz, yəni vəziyyət nə yerdəydi? Mən elə işıqlaşanda da, saat 8-ə işləyirdi, işıqlaşanda mən o vəziyyəti gördüm də. O maşın deyirəm keçdi əskərənə. Hə. Bax, onda elə bil getdi, ermənilərə nə dedi, nə demədi, erməni maşını idi. Elə BMP gəldi, cəmaatımızı qırdı. She telling that in a Sorry, I just mean like wait a second after they stop speaking, because of the audio. Yeah, sorry. No. She's saying that when the first sunrise, when there was the sunrise, Armenians start shooting them in the open place after the forest. When they go through the forest in open area, in the first sun, they continue killing them by the rockets, by the shooting with their guns, and in the morning she saw all of it, 1,000 people killing all around, men, women, young, elder persons. Wow. Okay. Can you have her talk about what Khojaly was like before this all happened? Bütün bu hadisələr baş verməmişə qədər Xocalı necə bir şəhər, qəsəbə idi, yəni? Yaxşı idi. Erməni milləti ilə də biz bir yerdə işləmişik, oturmuşuq, durmuşuq, çörək yemişik, bir-birimizə gedib gəlmişik. Yaxşı idi. Onlar sonra nətər olsa mən başa düşmürəm. She's talking about that city, this district city was quite good. They was living and working with Armenian people side by side, and no one was thinking that in one night it's all will change and all will change for this kind of a disaster. They go to each other for like a guest. They accept for their each other like a guest, and one day it's also changed. Yeah, so she cannot even understand that how it can be that in one night it's all
changed so rapidly. Can you ask her what her daily life was like before Khojaly? Gündəlik həyatınız Xocalıda bu hadisələrə qədər necə keçirdi, nədən Yaxşı keçirdi. Nəyinə məşğul oldu? Biz üzümçülüklə. Ermənilərin də üzümlüləri vardı, bizim də. Elə bil yolun o üzü, onların zad edib bir yerdə işləyirdik. Bir yerdə otururduq, dururduq, çörək yeyirdik, nə bilim yatırdıq da pirlifdə. Dincəlirdik. Hə. They have grapes plants, and one part of the street was their plants of the grapes, and other part was Armenian. One day was working in this field selling the grapes, and it was quite peaceful and quite usual daily life. So they get used to live and in their daily life use the earth in their daily life, like the earth is the part of their life. Okay. Trying to think of another question. Mənim o qızım fabrikdə işləyirdi. Xankəndi deyirlər, Stepanakert, orada. Gəldi dedi ki, dedi ana dedi, 3 gün ötən gör, erməni bizi buradan yesxırman eləməsə, dedim ki, o nə sözdür? Biz burada mehribancasına yaşayırıq. Dedi, indi sən görəcəksən. Dedik də bizdən pul yığdılar, nəyəsə qol çəkdilər. Amma elə bil onların danışdığını deyir, başa düşürəm, çabaqlarını verə bilmirəm. Və torpaq haqqında danışırlar. Dedim ki, yox, xeyr, elə şey ola bilməz. Dedin, sən görəcəksən. Elə də oldu. Bax qızım, bax o qızım, fabrikdə işləyirdi. She's saying that her daughter was working in a factory at that time, and one night she come back home and said that mother, in the next 3 or 4 days, Armenian will do something in the city, like they gather money for us and we sign a paper. She was understanding Armenian language but cannot speak as well, and this is why she understands that something's wrong, something's going on. She told her daughter that no, she's wrong, so we live together side by side, so it's impossible that they will make something, and they don't believe to her words that something bad will happen, and after exactly 3 days it's happened. Wow, did she tell a fair amount of detail? It's very interesting to hear how, especially we learned in our previous interview, the women were hearing beforehand that something was in the air, right? Yeah. I just want to make sure we Well, have... before you say that though, I don't know the best way to go about this, but the gentleman keeps making like, yeah, and it's like it's really loud on the speakers, and we have to have like total silence so we can hear her interview clearly. Aleksandr müəllim, siz davamlı şəkildə burnunuzu çəkirsiniz, o mikrofonu çox düşür. Üzr istəyirəm Aleksandr müəllim, sadəcə o düşür ora, kamera, zəhmət olmasa mümkünsə, mən başa düşürəm bu ağırdır sizə, amma yenə də zəhmət olmasa. He's crying, this is why. No, I totally understand, Onu başa düşür, sadəcə ki mikrofonun səsi hər dəfə danışanda ara kəsilir, düşür ora. Ya istəyirsən xalanın yerində, istəyirsən xalanın yerində kimi danışsın. What did I say? He's saying maybe to change them, like now he will interview. Oh, the father also interviewed? Yes, there was there. Sizin həyat yoldaşınızda. He's not the third interview that we had. Oldu. Bir yerdə çıxmış. Okay, so you would like. let's ask a few more questions. Danışdı. Biz sizdən bir neçə sual da soruşacaq, ondan sonra indi. And then also wait like maybe 2 or 3 seconds after they finish speaking, just for the audio, because otherwise I'll hear your voice. No, for you, not you. Don't have to tell her that. Jakob, do you have any other questions that you can think of? Well, I'm very interested in this this idea of 1992 or even back to 88, life in Khojaly, where we're starting to feel the Soviet engines unraveling, and there's Armenians and Azerbaijanis working in a factory. And I'd love for her really to zoom in on that moment here, the few weeks before. Relationship. Siz artıq qeyd elədiniz ki, o dövr Xocalı hadisələrinə qədər ermənilərlə qapı qonşusu olmuşsunuz və heç bir belə münaqişə kimi bir şey olmayıb aranızda. Yaxşı, bəs bu 88-ci illər, 90